Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Qafqazın şeyxi Allah Şükür Paşazadə 2020-ci ili də pis başa vurmadı. Dünyada pandemiya Azərbaycanda 44 gün müharibə olsa da bu çətinliklər şeyxin biznesinə mənfi təsir göstərməyib. Qafqaz Müsəlmanlar İdarəsi sədrinin Qusarda yerləşən bağlarının video görüntüləri bunu təsdiq edir. Allah Şükür Paşazadənin Qusarın kəndlərinin birində hektarlarla geniş bağlarının olduğunu video kadrlardan görmək mümkündür. Təqdim edəcəyimiz görüntülərin arxasında danışan şəxs bildirir ki, şeyxin burada bağları var. Əlbəttə, Qafqaz Müsəlmanlar İdarəsi sədrinin biznes kəhkəşanı həmişə inkişafda rentabelli olub. Onun çadır biznesindən tutmuş xaricdəki əmlaklarına qədər geniş əhatəli məlumatlar üzə çıxarılıb. Ona bizneslə məşğul olmaq qadağan deyil. Çünki məmur sayılmır, dövlət qulluğunda işləmir. Qafqaz Müsəlmanlar İdarəsi ictimai qurumdur, yəni şirkətləri, obyektləri ola bilər. Ancaq sual yaranır ki, Qafqazın şeyxinin bir din xadiminin bu imkanları haradandır? Qusarda bağları necə salıb? Allah Şükür Paşazadə əraziləri kəndlilərdən alıb özəlləşdirib və şəxsi bağlarını yaradıb. Bu da böyük vəsait tələb edir. Ancaq görünür, Qafqaz Müsəlmanlar İdarəsi sədrinin imkanları hüdudsuzdur. O dərəcədə sərhədlər tanımır ki, Paşazadənin Çexiyada Karlovarda əmlakları var. Şeyxülislam bugünə kimi nə vergi orqanlarına, nə Maliyyə Nazirliyinə, nə cəmiyyətə hesabat verməyə özünə borc bilib. Paşazadə andaman edirdi ki, onun heç yerdə mal mülkü, biznesi yoxdur. Ancaq nəinki özünün, oğlunun da şirkətləri fəaliyyətdədir. Məhəmməd Paşazadə Baqi MMC-nin təsisçilərindən biridir. O, həm də Plastik Avropa Birliyi MMC-nin həm təsisçisidir. Paşazadənin qızının Nərimanov rayonunda 5000 kvadrat metrlik villası var. Bu barədə jurnalist Həbib Müntəzir yazmışdı. Villanın ərazisi 5000 kvadrat metrdir. Həyətində günbəzli külaf rəngi də var. İndi sual olunur ki, şeyx aylıq nə qədər qazanır ki, bu böyüklükdə villaya sahibidir. Və bunların qarşılığında şeyx həzrətləri bəyan edir ki, vicdanın nə olduğunu bilmir. Vicdan elə düz danışmaqdır. Yenə sübut lazımdırsa xatırlada bilərik. Marketa Şpişakova adlı çex qadın Şeyxülislam Allah Şükür Paşazadənin şərikidir, 36 yaşı var. İxtisasici həkimdə heç bir sərmayə qoymadan Paşazadənin Karlovu varıda açdığı Aynur şirkətinin ortağı olub. İndisə yeni məlum olur ki, Qafqaz Müsəlmanlar İdarəsi sədrinin həm də Qusarda bağları var imiş və Paşazadə 2021-ci ildə öz biznesini genişləndirib, inkişaf etdirib. Yeri gəlmişkən Anaxeber Info bunu da qeyd etməyi zəruri bilir. 44 günlük vətən müharibəsində çox hörmətli şeyxin bu yöndə açıqlamalarına aktiv fəaliyyətini görə bilmədik. Əslində bir ziyalı böyük din xadimi xalqın həmişə ehtiram göstərdiyi şəxs kimi Qarabağın azad olunduğu günlərimizdə dəstək verməli, çıxışlar etməli, orduya xalqa dualarını əsirgəməməli idi. Ancaq Qafqaz Müsəlmanlar İdarəsinin sədri gözə dəymədi. Hətta bundan qabaq 14 iyul hadisələrində də Paşazadə ortalıqda görünmədi. Bütün buna baxmayaraq, ən azı şeyx şəhidlərin dəfnində iştirak etməli, ailələrinin bir neçəsinə baş çəkməli, heç olmasa bu savaşda böyük günlər qəhrəmanlıq göstərən öz doğma Talış bölgəsinin Lənkəranın şəhid verən ailələrini getməli, çıxışlar etməli idi. Biz əsla Paşazadənin içində Qarabağ sevgisinin şəhidlərə laqeydliyin olduğunu düşünmürük. O vətənpərvər insandır, həmişə fəal nümayiş etdirib, xalqın ağırlı günlərində yanında olub, qabağa çıxıb, xalqa səsini eşitdirib. Lakin biz tarix yazdıq, ordumuz qalib gəldi, 27 illik işğala son qoyuldu, şeyx isə hələ də bəyanatı ilə diqqət çəkməyib. Qafqaz Müsəlmanlar İdarəsi sədrini Hama Ağdam məscidində namaz qılan yerdə Şuşada Gövhər Ağa məscidində dualar oxuyan məqamda gözləyirdi. Çox nüfuzlu şəxsiyyət olan Qafqazda böyük hörmətə malik dinlərarası münasibətlərin inkişafına töhfə vermiş, məzhəb gərginliyinə imkan verməmiş Şeyxülislamın vətən müharibəsində və sonrakı tarixdə davranışları izah olunmazdı.